final xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Əgər müharibəyə mən başlamışamsa, niyə 17 il gözləyirdim? Redaktorazın məlumatına görə bunu Prezident İlham Əliyev Fox News televiziya kanalına müsahibəsində jurnalistin "Siz bu böhranın diplomatik həllini olduğuna inanırsınızmı?" sualına cavab deyib. Dövlət başçısı bildirib: "Bəli, inanıram. Əks halda mən 17 il ərzində danışıqlarda iştirak etməzdim. Siz deməyə çalışırsınız ki, müharibəni mən başlamışam. Əgər müharibəyə mən başlamışamsa, niyə 17 il gözləyirdim? Azərbaycan ordusu artıq azı 10 ildir ki, yaxşı hazırlaşıb. Ona görə də diplomatik həll masa üzərindədir. Ermənistan Dağlıq Qarabağ ətrafındakı əraziləri boşaltmalıdır. Azərbaycanlılar həmin ərazilərə qayıtmalıdır. Sonra ermənilər sülh və rəyaqət şəraitində yaşamalıdır. Bizim mövqeyimiz bundan ibarətdir." Azərbaycan ordusunun bölmələri Ermənistan silahlı qüvvələrinin Ağdərə və Xocavənd istiqamətlərində yerləşən bölmələrini atəşə tutması nəticəsində düşmənin canlı qüvvə baxımından çoxlu sayda ölən və yaralananları var. Onun döyüş sursatının tükəndiyi, artilleriya qurğularının isə sıradan çıxdığı məlum olub. Müdafiə Nazirliyindən redaktoraza verilən məlumata görə Qubadlı istiqamətində gətirilən Ermənistan silahlı qüvvələri 543-cü alayının 1-ci taborun bölmələri şəxsi heyəti və hərbi texnikada itişlər verərək geri çəkilib. Azərbaycan ordusu Ermənistana məxsus vurduğu zərbə puasını ilk dəfə IŞİD-in istifadəsində görmüşdük. Axaraz xəbər verir ki, bunu Türkiyəli ekspert Abdullah Ağar Twitter hesabında qeyd edib. Daha sonra bu puallardan PKK istifadə etməyə başladı. İndi də Ermənistan ordusu istifadə edir. Bunu hazırlanmasında PKK'ların əli olduğundan şübhələnirəm. Çünki bu onların məhsullarına çox bənzəyir, ekspert deyə bildirib. Ermənistanın baş naziri Nikol Paşinyanın sevdi çəkdirdiyi hərbi texnikalar ordumuz tərəfindən məhv edilir. Yeni Savaz xatırladır ki, daha öncə Ermənistanın ötən il dekabrında Rusiyadan sifariş verdiyi Tor M2 KM Zenit raketi kompleksinin Azərbaycan ordusu tərəfindən məhv edilir. Dünən isə Cəhvənin Qubadlı istiqamətində Ermənistanın hərbi hava qüvvələrinə məxsus döyüş təyyarəsi Azərbaycan hava hücumundan müdafiə bölmələri tərəfindən məhv edilir. Azərbaycan-İran sərhədinin tərəfimizdən nəzarətə götürülməsi artıq o ərazilərdə ölkəmizin suverenliyini təmin etməsi deməkdir. Hesab edirəm ki, bu yalnız sərhəd məsələsi deyil. Yeni Sabah xəbər verir ki, bu fikri reportun xarici bürosuna müsahibəsində Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov deyib. Ceyhun Bayramov daha sonra bildirib: "Biz bilirik ki, işğalçı Ermənistan dövləti və rejimi bu illər ərzində orada qanunsuz fəaliyyətlər göstərib. Bildiyimiz kimi, həmin bölgə həm qanunsuz silah dövriyyəsi, narkotik maddələrinin daşınması və bir çox qanunsuz fəaliyyətlər üçün mərkəz olub. Bu baxımdan təbii ki, ABŞ kimi belə məsələlərə xüsusi diqqət və önəm yetirən dövlət üçün Azərbaycan dövlətinin həmin ərazidə suverenliyini bərpa etməsi üçün müsbət haldır və düşünürəm ki, məhz bu kontekstdə qəbul olunur." Nizamlı ordu 100 min əskər. Üstəgəl bir neçə gün ərzində biz bəlkə də bundan 3 dəfə çox əskər cəlb edə bilərik. Üstəgəl müasir avadanlıq. Bizim heç bir muzluya ehtiyacımız yoxdur. Bu sözləri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Amerika Birləşmiş Ştatlarının Fox News televiziya kanalına müsahibəsində deyib. Prezident Azərbaycan ordusunu Suriyadan muzlu döyüşçü cəlb olunması xəbərlərini əsassız adlandırıb. Bu sadəcə ölkəmizin nüfuzuna xəlal gətirmək və döyüş meydanında əskərlərimizin mərdliyini, əhəmiyyətini azaltmaq məqsədi daşıyan feş xəbərlərdir. Bizim onlara ehtiyacımız yoxdur. Ermənistan silahlı qüvvələri Azərbaycanın mülki əhalisinin yaşadığı kəndləri hədəfə almaqda davam edir. Yeni Sabah xəbər verir ki, ermənilər Goranboy rayonunun din sakinləri yaşadığı meşəli kəndinə raket atıb. Atılan raket qadağan olunmuş silahların siyasında olan kaset başlıqlı sursatdır. Hazırda Azərbaycan Respublikasının ərazilərinin minalardan təmizlənmə üzrə Milli Agentliyinin xüsusi çeviş əməliyyat qrupu əraziyə gələrək lazımi tədbirlər görüb. Azərbaycan ordusu əks hücumu əməliyyatlarında Ermənistan ordusunun daha bir yüksək rütbəli hərbi qulluqçusunu məhv edib.
Yenisabaz Erməni Kiyevinə istinadən xəbər verir ki, qeyd olunan hərbiçi 1978-ci il təvəllüdlü polkovnik leytenant Aşot Alik Sobanyandır. Sobanyan 22 il Ermənistan ordusuna xidmət edib və bir neçə il öncə təqaüdə çıxıb. Dünən Ermənistan Silahlı Qüvvələrinin hərbiçi qıtlığı səbəbindən artilleriya atışı zamanı topdan istifadə üçün az yaşlının əməyindən istifadə etdiyini sübutu olan video paylaşılmışdı. Yeni Sabahız xəbər verir ki, sosial şəbəkələrdə ermənilərin Azərbaycan ordusuna qarşı müharibədə istifadə etmək üçün az yaşlı qızların silahlandırıldığını göstərən daha bir foto yayılıb. Qeyd edək ki, bir müddət əvvəl Ermənistan Silahlı Qüvvələri qocalardan ibarət könüllüləri işğal etdikləri Azərbaycan torpaqlarına göndərmişdi. Sözgedən dəstəkçi qocanın isə uşaqları silahla bağlı təlim keçdiyi görünür. Xatırladaq ki, Azərbaycan ordusunun qarşısında aciz qalan Ermənistanın siyasi hərbi rəhbərliyi ölkədəki yaşlıları və qadınları da müharibədə iştirak etmək üçün orduya cəlb edib. Ermənistan ordusu döyüşlərdə verdiyi bugünkü itkilərin bir hissəsini açıqlayıb. Axaraz xəbər verir ki, Ermənistan Müdafiə Nazirliyi bugün daha 11 əskərinin məhv edildiyini bildirib və onların adlarını yayıb. Bununla da ermənilərin özlərinin rəsmi açıqladığı itkilərinin sayı 974-ə çatıb. Qeyd edək ki, Ermənistan ordusunun itkilərinin sayı 10.000-dən çoxdur. Ermənilər Vardeniz-Kəlbəcər yolunu aça bilmirlər. Müsavad.com xəbər verir ki, buna səbəb kimi Azərbaycan hərbi qüvvələrinin həmin yola yaxın ərazilərdə əməliyyatlar aparması göstərib. Vardeniz-Kəlbəcər yolu artıq 3 həftədən çoxdur ki, bağlıdır. Biz həmişə Azərbaycan torpaqlarının işğaldan azad edilməsini istəmişik. Və indi bunun baş verdiyi üçün sevinirik. Axaraz trendə istinadən xəbər verir ki, bunu İran İslam İnqilabının keşikçiləri korpusunun quru qoşunları komandiri General Məhəmməd Pakpur deyib. Məhəmməd Pakpurun sözlərinə görə İran istənilən işğal və təcavüzə qarşıdır və bunu pisləyir. General əlavə edib ki, ölkələrin ərazi bütövlüyü İran üçün böyük əhəmiyyət kəsb edir.